Salam dostlar, bugün 7 sentyabr. 1996 yılın bugünü bütün zamanlardan meşhur rapperlerinden biri olan Tupac Shakur, Mike Tyson dövüşünden sıkıldıktan sonra yanına yakınlaşan Cadillac markalı maşından üzerine 4 mermi atılmasıyla 6 gün sonra hastanede kan itirmesinden hayatını yitirmiştir. 25 yaşındaydı. Ata ve anası kardeşlerin uyğularını muhafiz eden qeyri-qanuni gruplaşmaların üzvüydüler ve bunun nəticəsində de tez-tez polisdə başları bələyə gəlirdi. Tupac'ın özü de 1971-ci ildə belə bir qruplaşmanın içində narkotik və səfalətlə birlikdə də olmuşdu. Sonralar Los Angeles'ə getmiş, orada 11 albom çıxartmış, bu albomlardan 70 milyon dolar gəlir əldə etmişdi. Baxmayaraq ki, bu pulların bir çoxu öz cibinə axmırdı. 1994-cü ildə təcavüz iddiası ilə həbsə atılmış, 1,4 milyon kəfaləti ödəyə bilməmişdi. Distro adlı musiqi şirkəti onun kəfalətini ödəmiş, Tupac isə bunun qarşılığında onlara 3 pulsuz albom hazırlamalı olmuşdu. Tupac bütün zamanların ən məşhur rapçisi idi və insanların beynində rapçi imajını tamamilə dəyişmişdi. Baxmayaraq ki, polis də tez-tez başı bələyə girirdi. Həm yaxşı bir şair idi, həm də yaxşı bir aktör idi. Madonna'dan Whitney Houston kimi bir çox məşhur qadınla yatıb durmuşdu. Qrupundakı üzvlərə Fidel Castro, Mussolini, Ayatollah vs. kimi adlarla müraciət edərək Amerika'ya müxalif çıxmışdı. Həmin gecə otel lobisində başqa bir qruplaşmanın üzvü ilə mübahisə etmiş, onu yaxşıca döymüşdü. Həmin qruplaşma isə onun yanına qırmızı ışıqda çataraq ona 4 mərmi yaldırmışdı. Bunun nəticəsində isə o ölmüşdü. Qruplaşmanın üzvlərinə heç vaxt dava bilmədilər, onu kimi öldürdüyü bəlli olmadı. Amma polis bir ara Notarius'dan şübhələnmişdi. Notarius da onun kimi məşhur rapçilərdən biri idi. Amma sonra bu şübhəsindən vazgeçmişdi. Notarius özü də bir yıl sonra yenə bir partidən çıxdıqdan sonra qırmızı ışıqda üzərinin məhz 4 mərmi yağdırılması ilə həyatı